Electro Gaming adına her sam sefer falan da bu listelerde Minecraft'ta Age of Minecraft diyoruz, neyse daha bilmedim. Samir var yanımda, İsmet var, Mehmet var ve elbette şey. Spam var. Aburma. Ha, kim başladı, kim başlama. Ha, ben başladım. Ben başladım. Başta herkese selamla sabun üstlerle Age of Minecraft oynuyoruz ve yani bildiğin sizin Age of Minecraft bilirsem. Bizi yanımda Fuat var, Samir var, Mehmet var, bir de İsmet. Şuan başta. 1, 2, 3. Her sabun sabun üstlerle bir Minecraft, Age of Minecraft oynuyoruz. Age of Minecraft bilirsem kaçta bu diyelim sevgilerin bildiği ve yanımda Samir var, Spam var, Fuat var ve İsmet var. Falan. Neyse. Bu arada sen son değil, İsmet gidiş emri onu deyin. Gözlüyün. Samir'in konağı. Her sınıf olsa sizinle Samir, bugün de Minecraft'da, Age of Minecraft ne bileyim ne zibil oynuyorum. Yanımda da uşaklar var. Amın adı bir seçen diyelim. Uşaklar sen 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 sen. Bir tane Spam şeydi, büyüktür istiyorum, kalan ham uşak. 15 yaşı var ya. Davay git dağılışın. Gel İsmet gel. Davay her öz yerine gel. İsmet tez bu oyunu öde krabat. Dostlar bu arada bu videoda atacağım mesela. Böyle 20 like atarsın, ben çok sevindim. Olarsız. Dostlar bu videoya tam 5000 like istiyorum. 5000 de 5 like istiyorum. Dostlar bana da 30 like çıkıyorsun, karşı edelim. Bir de Şamkal gelecek bu bölümden sonra belki. Dostlar inşallah yaşım interneti geçmez. Dünen aslında gelecekti. Dostlar demeyden de bestirin ha. Dostlar dostlar öldü uşaklar. Ama burada arkadaşlar. Burada bütün yer pölçüseydi. İsmet diye burada ağaç var, gel kırak biraz. Ne bileyim, ben kıracağım, sen de İsmet vereceğim. Birinci şey eliyedik de, her şey sade yetişecek, sonra kalan içeri. İsmet vereceğim, benim hatırıma geldi, benim videoma çıkmağa. Dostlar bu arada, senin zahmeti bendik hemen seçeceğim. Ama göre sen ne zahmetin? Badımızandan seçerim bugün. Badımızandan. Ben hep çok badımızandan seçeceğim. Ben de. Time set, bu bölümünü time set seçeyim mi? Her. Ama sen indi başlamışsın çünkü hem de videonun bayağı vakti geçti çok. Dostlar, hazırlıktan öldürüyük. Bunun için zora koyupdu. Hazırlıktan öldürəm mən. Dostlar, bu arada bu seyirde yani bildiğiniz gibi bu seyirde şey Türkler de oynayıp yani. Hə, bizdən qabaq oynayıblar. Azərbaycanda seçen yok diye biz seyirdik. Dostlar, bu arada biz qabaq başlayacağız ama onu deyim. İsmet hala taxta maxta bir şey edeceğiz. Bizdən sonra onlar indi bilmirəm ama. Sər eləyin, öldüyük. Dostlar, bu arada bütün tayfanın şey açıqlama linkində kanal. Kanalayı açıqlama linki neydi lan? Ala, əsas ucum videodan danışın da, açıqlama linki zaten ürəyim getdi məni. Açıqlama linki var mı? Ala, yemeydən ölürəm. Yemək lazımdır, mənə iniyim. Yemək. Ala, ətraf dolu şeydi, inəkdir, donuzdur. Donuzu kəsmə, müsəlmə. Hadi, bir nəfər time set çəkmədi. Gözləmək kəsmədi. Time set qurban sənə. Yemək də belə edəm ya, yemək də belə. Ala, hər şey cəhətini balta cəhətməli. Mən niyə yemək verim? Gözünün cəhətində düşmanım sənə, sən mən. Sen yemek vermedin. İsmet biraz mümkünse ağacı yığ da ev şey sorum. Aa balga bak var burada. Balga bak balga bak yok diye. Ha var tatlı. Yok ha doludur. Ala bu klip var. Samir balga bak var burada. Ala ben balga bakımı kabaçadan yiyormuşum. Oha. Dostlar bu arada birinci bölüm modumuna göre yani insana biraz bağlasız gelebilir ama ikinci bölüm, üçüncü bölüm yani daha da malak. Dostlar ben bu ben bu seride bu maskayla oynayacağım dostlar. Çok teşekkür ederim. Dostlar bir de gelen bölüm inşallah belki facecam'da geldi. Bu arada gelen bölümler artık teşkedi. Her bir balsam var ver deme ya da tahta ver. Batı geldim. Samir'e bakıp kimle oynayın. Samir sıralçılık edin. Sıralçılık edin ha. Kardeşim öfkem buradan. Ahmet Ürenç yemek bakını istiyorum. Ya kardeş diyeyim. Ahmet Ürenç yemek bakını istiyorum. Ben de özüme bir tane uşak takım yoksa. Ben. Zarafat elinden gelmiş. Ama uşak bu değil sensin değil mi? Kaç bire. Şimdi espri elətdi. Bu arada video 25 dakika saat ola bilər çünkü çok olur böyle yani. Hamı yatak düzeltmeyi günü var. İlk az olacaq, sonra yani çok olacaq. Ay %100 mən bu hissələri sürətləndirəcəm çünkü bu hissələr mənə belə sıxıq olar. Buraya yemək yoxlanacaq, at var burada. At et haramda. Mən burada, mənim yerim bu çaxsa inək qaynır. At et, at at et xeyirlidir, ye. Ay, doğrudan mən neyəcəm? Əslə bir söz deyim de, Minecraft'da air düzeltmək olurdu. Düzeltmi olur? Hayır. Yok. O sabah da şey. Olur olur. Olmur değil olmur. Kayış olmurdu, kayış olmurdu deneme. Ala eğer de olmur, kayış da olmur. İçinde yırtırırlar. Bunlar da olur, internetten bağımsızsa. Yok yok, şeyden slime bondan olur. Slime senin. Slime bonda. Ha ondan kaymış olur Ya kaymış demin kayış olur. Ha da ne bileyim, her zibilse ondan olur. Time siz seçin Devcan.
Time set. Sən də axşam deyil mi bu? Bir dəqiqə, mən bura spawn point çəkeyim. Aa, spiderlar lazım da itlər üçün, ortada tüzəldəcək. Aha, inək tapdım. Yəni hala orada kömür var idi, yəni mən kömürə götüm gəlirəm. Hala acıdıqdan öldüm, bizə daş lazım, deyəm. Yəni ikisinin üçün də yığım pes, pişirək tez. Dayca var burada, dayca. Ata bax. Bəlkə mahnı qoyduq arxa plana, bəlkə. Ənə mahnı ya, survival da mahnıdır. Məntiqlər də. Allah mən... Video axırına qoyarsan hə, video axırına qoyarsan. Mən heç videonun planını sürətləndirəcəm, onca musiqi ola bilər. Sənə özüm, yəni arxa müzik pis olur. Ay, səs gəlməyəcək də sürətləndirəcəm bu videonu, çünki belə hələ ki maraqsız olacaq. Günlük işlər görürük, hələ. Birinci bölümdə hələ maraqsız olur. Acından zırırlam ya. Mən də Samirin də meşalə düzəltdiyi. Nə düzəltdi? Meşalə. Meşalə düzəltməmişəm mən. Ona niyə başarım kazandı? Fırındır. Hə. Fırını mı kazandı? Ona fikir verir ya. Kıskanır da kıskanır diye sen bir cahitirsen ben de girmeliyim. Ya ben çok hızlı cahitmişim onları. Allah Allah. Ama ne gelmedi o? Ne de ben de başarımdan oku. Dostlar bu arada yani diamond bulmak çok tehlikeli. Diamond'da insan lazım olur. Diamond. Yok bir lazım olmuyor. Dostlar bilmir diye diamond tamam çetin. Ne böyle bedeniz bireyim. Mehmet. Gördüm video. Haş edirəm. Bak düzündür. Ne sanat fikirləşdim. Bak haş edirəm. Aya, bu arada girinci Gemrol çəkini, öləndən sonra... Gemrol çəkilirdi, Gemrol çəkilirdi. Bir də şey çəkilirdi, ağaclar yanmır. Spawn point çəkilməyib. Spawn point mən dəymişəm. Ağaclar yanmır, ağa deyirəm sizə. Yəni evinizi yandırsa da yanmayacaq, rahat peçivizi qurun. Peçiviz. Aaa, spawn burda bir şey. Abi, Minecraft'ın table'ımdır, ver bura. Aya, Minecraft'da qaz peçivizi qurmaq olur. Hə? Bazı vacib peçivizi qurun. Spawn mənə gəldi. Eşlanmaz, qurban edir. Yəni, sən birən qalanda sonra bir qalam. Eşi, mən sən aradasan? Mən səhərdən bu madənlərini istifadə edirəm. Görüm, səsimi yazılır hə. İsmət, burdan mən başlayıram qala çıkməyə. Gəl, biraz üzüm çıkayım. İsmət, az getdim mən. Neda İsmət, neda İsmət? Şşşt, 1, 2, 3, 4, 5. Neyisən hə? 6, 7, 8. Dəmirlərə bax, oha. Ola, gün bu şeye giribdi. Ön için. Bu arada dostlar. Sen beni niye öldürsen? Bak sen beni niye öldürsen? Aa, bak şey yeri yok. Gir çekme. 2, 3, 4, 5. Ne kadar demir var ha burada. Zengin oldum ucu ben. Seni bekliyorum. Uff, öyle de gelir. Allah, ben sert çektim. Şükür Allah'a kurtardı. Aa, ben yanında kimse var, atı öldürür. İsmət olar. Yox, at düşdü yerə ona görə. Videoları parlaqlıqlar çox idi. O da yəqin ki görərsindir, yaxşı olmadı. Adından da cırılam. Kir yazdı. Bəyək sağa gömüş yemək istədim. Doğrudan. Adamlar taqir atır, eləyim. İsmət neyəsən? Oba, al, madən giriş edir. Mən bu video məsələ baxacaq. Hala, daha bax atsana, deyək, mən... Yox, hamı... Yox, hamı eyni vaxta atacaq. Ə, niyə ey? Ə, mən atsam məsəlçün, sən bir saatdan sonra atsan, hamı sənin üçün nə izləyir, gəl mənim üçün izləyəcəkdir, həni. Sizin video vaxtı uzun neçədə atmaq? Ə, mən video atmaq vaxtı uzun at. Bir vaxt seçərik atarım. Mənim rəsmi vaxtım 7-dir, yəni mənim şey 7-dir atıram, ona görə. Mən onu 7-dir atarım. Ona görə deyirəm, izlənməyəcək videolar, ona görə. Hə, türkülər də elə atırdı. Onda 7-dir atarıq da, yaxşı. Səhər yox ha, bir də səhər girişərsən. Yəni, eyni vaxtı atsam. Mən boy boy atıb taktika ilə şey edirəm. Çünki mən səhər durum renderi qoyuyorum. Yaxşı, reklam eləm. Valvaratın kanalını reklam eləmə. Kanalımı reklam eləmək, dolan dirəm. Valvaratdan reklam alın. Yo, eyləsən, nə olacaq? İzləməlidir. Gələcək deyəcək ki, aa, Məhəmməd, ki, sənə video çəkəm. Öpürəm səni reklam elədiyin ki. Sənin özünə reklam lazımdır, gəlin. Ətəfə. Mən 54 x4 bir də ev eləyəcəm taxtadan. Mən daşdan eləyəcəm. Hadi, yəni mən daş qazıma cəldəcəm. Ürəyim sıxıldı bu taxtadan. Hələ də taxtadasan. Düzəltmirəm də mən. Siz gedirəm. Hayda, kravat düzəltməliyəm. 1.8-də idi biz. Hə, yox,
Dostlar, kravat olsa bir ses de bir yetti değil. Dostlar, bu arada bir yok, ses başka şey yok. Dostlar. Ani baskınlar Mehmet'i coştun. Mehmet zor troll Ani baskınlar Mehmet'i coştur. İsmet, gör arada sessizliği olanda sen de danış da bir sesini tutsun. Valla kim danışır bilmirəm, bir dənə Samir səsini tanıram. Mənim bəs səsim Samir sənə, dünə sən follow atdı. Sənin adın nədir ki? Bir şey özəlim verdiyi. Bu arada hamı dost kanalları alsın bir-birini. Gəl, gəl. Hələ onu videoda deyərlər, qəqə. Mən reklam edin, gözün dostlar, reklam edin. Dost kanalları alın deyil. Dost kanalıma qusun. Mən dost kanallar barımda olubdur artıq, yetmir. Əbi yox. Oha, səsin. Samir olandan bir də mənə mə. Yox. Mən də varam orda. Qaldı. Sən də yoxsan, Məhəmməd. Mən varam, mən. Qoyun tapmaqla, aha, tapdım. Samir, ağzında... A, bir dənə ayrım çıxmıyor, la. Bir dənə ayrım çıxmıyor, la. Yağış yağır. A, toggle dafını çəkməyin, ha. Rəzəyim. Bir dənə deyəcəyorum, indi ayda Minecraft'ın heç səs gəlmir, mən deyirəm niyə bu elədim, biraz Minecraft'a səs verir. Ayrı, ayrı, ayrı. Oha! Ay, ben yağış yağır ə? Nə deyim? Yağış yağır. Bəndikəm sən... Qatıqladı bəndikə, hə? Hə, bir dəqiqə yanın. Dostlar, bəndikəm qatıqladı, video kəsildi, indi... Yağış yağır, yağış yağır ə? Yani, yağır yağsın. Kəymətdə, utabı da onu fal kəymət. Yani bir dənə bir şey söylesin, biz hardan öyle bakırdık ki neçinci mərtəbdəyik? Şey, F3'den. Tapdım, tapdım. F3, bas. Hardan bakırdık ha? Yox, bilirəm, F3'den bilirəm, orada bilmirdim hansıda onu söylesin. Hansıda deyin de mənə? Z. Allah bu atlar da bezdirdiyin, nə qədər at var? Sən şey, bandicamı kırmısan sən? Ha. Allah bu nədir? Çünkü bayağı bandicamı kırmısın. Opa, mağara tapdım. Mən de bir dənə mağaradayım. Kızıl zat tapdım, ha indidən. Olan şeydi, ne demesiniz? Dragon avdı. Hiç ne demesin? Ben size sen demesin. Havay da, ben dedim, ev düzeldim. Ben dedim ki, gedir eve. Sami, katansız şeyden bakırdık F3'de. Neye? Hansı mertebede olduğumuzda F3'de hansı? Ortadaki, ortadakidir. Hansı? Ala xıyızı yazılır. Ayda neye bastım ona? Kim xıyızı yazılır? Ya xıyızın birlik. Ortada çıktı ala. 41'deyim ama. Kim neyse ayrım var. Ben de senzi mertebideyim. Oba. Al Z'de sen. Z'ye bas. Hepsi ben yeniden mağaradan taktım. Oha. Ayrı, birden bire elebildim. 31 gördüm. Onca diyeceğim. Ha 69. Y'ye bakma. Y'ye. 69'da sen sen. Ben 69'dayım. Ay. Nati. İlluminati, siyom İlluminati sen, siyom İlluminati'nin... İlluminati'nin ne alakası var? 69... Ben ne bileyim, hamı öyle deyir, İlluminati... Bana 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 bilersen, bana 6 ile 9 ile bir tane tuş şeklinde var. Hadi yani, o hara İlluminati... Hala onda Buta da İlluminati deyir. Oha! Buta İlluminati de, bak şey... Aa, Azerbaycan İlluminati'ymiş ki. Esmer. Esmer Abi kimi crafting table idi? Mağazanda crafting table tap. Özür dilerim, ben de mağazanda crafting table tap. Başkasının eşyasından götürmüyor. Allah, o benim idi şey, adı nedir? Bu adı. Eşittim ona. Ama Mehmet ara gitti. Allah, ben demir yiyormuştum, demirem ara gitti. Tövbe tövbe. Gitti yere. Hayır, buradaymış. Kimse fırladı da senin yanında kimse var. Yəqin. Eşittim. Dönüp yakışı madeni aradı. Allah, şey... Allah, cəbərtlənmə. Time seçin. Ana time seçin, yıxan oyuna da survival'ı, madde neymiş sen olsun, sen de da kızarın. Zorluqdur da, beşey. Zorluyorlar. Zor. İkimizin de tipi eyni çıxdılar, neydi? Genç öyle. Yaman maraqlıyız öyle şeyle. Gəlirəm, Smet. Ay, şimdi yemeği de daha çiftirmek yok da. Mehmet getdi deyəsən, Mehmet battı. Heç birimizin yerini tanımıram ben. Ha, getdi. Ay İsmet, buradan yol açmışam, ne yersin? Mehmet gündüz vaxtı da gelir, gece vaxtı da gelir. Demek gündüzden akşam da işte. Allah rahmet eylesin. Ama kızı uzadı, kazarığa sonra. Oydu, şimdi bir de bakıyorum. Hee, İsmet he, sen mesaj yazın tamam. Eşidirəm, uyuyor, eşidirəm. Odun var yanında, yoktu odun. Videoya bak ya. Gece dedi, Allah bunlar odun da qalsın. Valla bir tane maden tapmadım hemen.
Ayrı, bir sən nə sakit yoldu Skype? Sən Məhəmməd dedin, dünya sakit. Skype. Mən də danışım elə, elə danışmaz. Skype. Deyəm, biraz filmini götürək. Oo. Aa, mən yanımda zombi səsləri gəlir. Mən nəyə görə oo edirəm? Bax, şuan, Fuadın da səsi battı. Düzəldi. Ana, nə oldu? İkimiz qaldı. Düzəldi. Yox. Düzəldi, deyəcəkdim, yox. Yalansınız. Babat yemək tapdım ha. Hala bu hörümçək səsi hardan gəlir? Məndə zombi səsi. Yağışla da deyilik söndürməyə də 3 saat yağır. Qoy olsun. 31 dənə işim var, birini qoymuşsunuz. Samir. Nə qoyun? Siz ev tikmisiniz? Yox. Ay, eşitmirik, ətəqa. Deyər ev tikmisiniz? Orada gələk mən yazı ilə yazamıyorum sözlərin hamısını bir-bir. Tərcüməsisiniz. Videoda səncə Fuadın səsini eşitmirsiniz, sən eyniyim ki, onda da günah. Aa, yeri yoxdur, ətəqa. Haydi, özümü partlatdım. Qəşək gəlir, daxı. Zordu da. Sıçdım, ətəldi. Düzəldi. Hə. Hə, xarş edilən videoda söhüş olmazdım da. Başda, söhüş deyirdim. Çünki mən tərq etmişəm mən videolarda söhüş söhüməyi. Yaxşı. Sən! Hə, əvvəl mıxlıydım, ey nətər gəldik. Sən videonu söhüş. Əslaf. Çox qatxılamayadı yani. Sən niyə cəmat hoparlörde zaddı, qulaq asır kolonkadadır. Ola, nə açdı ki, bizi taxın qulağısında, gəlir indi... Yox da indi, bəlkə birinin qulaqları ağrıyır. Bəlkə də... Qulaq ağrıyır, baxmasın. Bəlkə telefonda baxır arəsin yanda. Sən də alat dirəmi səni. Səsin alsın, mən neyniyim bax. Onda heç vaxtdan videolarına baxmayacaqlar. Ki? Elə söz verir. Mən sevəm videoma qulağı ağrıya-ağrıya da baxar. Ooo, qişi. Qulağı ağrıya nasıl qulağına başqa işləsən? Şey, yağışı söndür sən can, hə, yağış, çox sağ ol. Damat yağış, sənin yağış qövünə? Da üz verdiyi astarın istədi bu yağış. Yan, İsmət Cəmadəndə sən? Kim? Ala, İsmət deyirəm. Yan, gözlə, bir dənə dəmir qazma cüzədim, gəlmə qızılları yığaq tez. Oha! Nə oldu? Oha! Səsə bax. Bəxtə bax! Nə oldu? Salami, səni zarağı tapdım. Aranı? O, onu rəb elə dümbə düzmə adən, hər yerdə ayrın zat. Hə, hə, hə. Ora. Biz də elə yerdəyik də, nə olsun, nə böyük yerdə içində. Mən şeyin yerdəyik. Qancın tərəf. Vay, lava bax. Biz ona hər bəyə mağarası deyirik. Allah, bu nədir, daşları zibil günə qoydum. Deyəm, mən tekstür pəki dəyişəcəm, heç söyləyəm. Tekstür pəkin bu şəkil mən bezirdim. Tekstür pəksiz oynayıram mən. İrəlilərdə Age of the deyə döyüş tekstür pəki olacaq, savaş. İsmət, qabaqlara çıx sən. Döyüş tekstür pəki zor olur. Allah. Döyüşün tekstür pəki var, hə? Nədə, Age of Minecraft'ın üstə qısbək var idi, deyəsən. Va. İsmət, ala. Mən bu dəqiqə bir dənə pek deyəm, nə o pek? Valla, bilmirəm, mən üstə qısbəkim deyəm. Mənim üstə qısbəkim var, yəni, işlətmirəm. İnansız, duyuru videonu atmamışam ki. İsmən də atmamışam, mən üstə duyuru videonu seçməmişdim. Baxdım, olmuyor renderinə. Mən şey, Sağa Games atmışam. Server Games duyuru fason atmışam. Fuad buradadır. Hə. Fuad buradadır. Danışan odur. Hə, arada danışır. Yox, indi danışan kimdir? İndi danışmır heç kim. Yox, bizlə bir danışan. Başa düşməli. Bizlə bir danışan, Fuad da valla. Bir deyil, gözləyin. Başa düşmə, çatmadım ben valla. Hədə, hə, Fuad da. Çatandan sonra bir deyərəm. Düşərəm. Çatanda 20 qəf verirəm, düşərəm. Ədə, babat şeylə zarafat edirik. Allah, bir deyək, mən troll günlə telefonla sıxarım. Sən can. Azərbaycan seyir zarafatlar neydi ki? Zaman videonu söndürüb çıxıb yerə deyək. Allah, mənə telefonda troll girirlər Skype-dan. Telefonda Skype-dan troll girirlər, o nə dala, mən... Yəni, telefonu Skype-dan zəhv işlədim. Həyatıma nifrət elədim, sildim də. Sən yatdığım yerdə zəng gəlirlər. Hə, gecə saat 3-dür. Zəngə 2 Samir, gəl sənə survival oynayaq. Kim? Kim olu? Kim elirə onu? Türklər. Gedin, yatın da la. Sizin saatınıza görə orada... gözləyə bizə görə indi. Bəlkə mən müsait deyiləm, başqa iş gör. Oqa, bilmirəm, mən iş görmürəm, ama sən bilmirəm. Abad, dulan.
İsmet bir xeyirat dəmirizə toplamışıq. Güyəm ev tikir deyə biz. Samir. Arkadaşlar biraz mən bir ev yox. Samir. Xəbəriniz var 19 dəqiqə gedib. Samir sən xəbərmə biz eyni yerdəyik. Yürü. Atrojin. Qoy Şahin amını. Ar. Yaxşı başla. Samir. Hə. A eyni madəndə yə. Bilirəm də ala mən səndən qabaq mən tapmışam. Çıx burdan vəbşəyə çıx. Düş. Ayda mən bir dənə zəmmədli madən tapmadım. Madən də dediyimiz kömür çıxır, dəmir çıxır, nə çıxır? Yəni sən atıb qayadı elə bir içinə şey baltalıblar aranı fıra madən. Ora da şeydə. Oradayam. Oo, ora zor yerdir. Orda yaxşı yerə tapa bilərsən. Başqasına da bir metro keçirəm. İsmət indi hara gedək İsmət biz? Ayda biz bura girdim. Sami siz gəlmişsiniz dəmirlə məminlə. Yəni bura çil. Amma ev şey düzəltmədi. İndi dəmir yığır ev düzəltmir. Bizim taktikamızdır bu zəhər. Yaxşı ki, mən sizdən ayrıyam ya. Niyə? Ad... Fuad heç mənim tərəfdə deyil, Fuad altdan qazıb gəlib mənim yanıma. Yox, yox hala, mən yuxarıdan aşağı qazıb gəldim, tapdım bura. Yuxarıdan aşağı qazıb... Hala, sən nə qədər düşmüsən ki, düz mənim adamın altına gəlmişsən. Dostlar, bu arada, Bakit serverində şey, Samirin... Yəni, altı işləyir deyə, dostlar, rahatdır mı Samirin? İnterneti şeydir deyə, qədə ona gəl. Tərəflənməyin, tərəflənməyin. Gözləyər. Sən daşdırasan? Mən zəng elədim dedi siz tərəfdə olmur. Əsəbləşin. Olmur City net açdı, nə bilim. City net idi, o da elədi. O da elə güclüdür. Qiyməti yaxşı idi, ona görə də. City netin də qiyməti yaxşı idi. Samir, sən Şahinin köylü internetin bilsə. Bak internetdir. Yox, başqası ilə girmişdi Wi-Fi-ya. Eqva söylürük. Eqva səndə başlayıb, biz oyunda üçün şeydi. Ayrı setik, Şahinin sağlığı, Şahin yoxdur. Mən videonu pauz eləmişəm ya. Niyə? Ayda məndə də söndürdüm. 30 dəqiqə çəkmişik. Dostlar yenə şey oldu söndürdüm. Məndə məli baş çəkmişəm 3 dəqiqə saxlanıb. Ala dur rədd ol da bu oxçu da ki. Ənisə dostlar bu evi falan şey ondan sonra qaydacam mən geriyə. Çünki çox uzun olur video yersiz olur. Mən hələ evə başlamamışam ya. Məndə. Mən evi bəlkə ayrı video özüm üçün tək çəkərəm. Amma bu videonu eyni vaxta atıq. Şeyin videosu çıxdı. Şey kim o? Yetimin. Məhəmmədin. Məhəmməddən izi biz kəsməliyik. Dünən də çıxmadı, indi də çıxmadı. Yazıq. Aşağın kanalın linkini qoymayacam aşağı. Yo, zarafat elə qoy. Səlam sən zəni küsəb eləyə. Hələ şey görə küsənlər var, edir kanalın. Yəni ən həvəsdə o idi, şey, Ezova. Allah, özü külə-külə durur çıxıyım. Özü də... Özü zəng eləyirdi, adamları özü yığırdı. Bəxti gətirmədi uşağı. Əbi yox, onu gözləyəcəyin, yoxsa gözləməyəcəyin, onu deyin. Allah. Görətdə videosu çıxıbsa... Çıxmayıbsa, o çəkər bizdən sonra. Duyqlandım. Biz çıxarıq, onu sevirdi olaq. Biz niyə çıxırıq ki, oturacın sevirmizdə? Yox, heç. Yəni, yenə yağış yağır, yəni yağışı diyandıraq. Amir, hər videodan bir xaric edirəm, bunu sevin, aldala. Nəyin alı? Yəni, sən et sevin, etin eləməm sən. Damat orada imarət içir, et sevin almır. Ağır, sevin alarda nə olubdur, onsuz nə olacaq sizlər bura? Olsa-olsa, yox olacaq da birdən bir riski. Niyə də çaşıdım sizlər bura? Sevin almaq olur, bak iddə. Hə, hə, hə. APB-datadan. Epidata'da deyil ama hennes, söhbəti çox uzatmayaq. Sevi qurduğun papqadan düşür. İsmət, gəl, neyəsən sən, hennes, işi gör. Sonra, ayla... Time şimdi de işlə dəmir var desin. Nə? Şimdi de işlə dəmir var. Mən nə bilim. Oldu gəlsən, qalıqdır. Xayş eləm video, like çox gəlsin. 30 like geçsin. Ay, mənim videom yarım saat sürəcəyə bir siz. Niyə? Sən sürətləndirəsin. Sürətləndirəcəm, əgərəm sürətləndirəcəm, yarım saat gedəcəkdir, onu sən düşün. Oha. Ona təşək edir. O qədər yavaş oynayıram, yəni. Bəlkə dostlar, məndə bir an... problemli bir siz nədir, şey, test et yaza bilmir. Dostlar, bir də... Yazmağın məsə... yox, oynamana idi, bağışın. Bir dəqiqə. Dostlar, bir də mən bir an sürətləndirirəm, daş qazıram. Əsəb şey deyir, şey deyir. Neydi o adı, deyək, bizim savaşları başladıq da. Əgər yansıq promo ki işləyə bilərik, yoxsa? Yox, öyle şey var.
Yani lava düşsem belki yandım. Yandın, sen orada da öylesin düzəsən. Deyirik. İsmək neysən? Olta düzəldi. Neyinə moltanı? Ay, hərəm dalaşmırıq. Onun... Ama yəqin balıq istəyirdi, balıq tutadı. Balığı neysən? Yəmək dolu. Estağfurullah. Ayqa, məndə ip yoxdur axı, mən necə olta düzəldim? Ama var imiş hala. Orada keşkələrimizi gətir. Ayə, sən, nə, mən, nə? Hə, mən düzəldim. Ver de crafting go, mən neyini? Of. Creepy partladı. Ayo. Creepy qaqam. Alo, hoş geldin, hə. Kim deyil? Məhəmməd. Məhəmməd. Şükür Allah'a gələr. Ay, Məhəmməd video çıxdı. Çıxmadı, gələrsən, davam edersən. Biz burada, burada ayaqda sən. Sən özün üçün ayrı çəkərsən bu gün. Tək. Biz çıxadıq olsa. Bu video şey. Yo, eyni vaxta atarıq da. Hala indi gəl başda. Biz deyərik ki, yani interneti getdi, nə olacaq ki? Onsuz videonu izləyə bilərsən. Demişik də onsuz da. Hə də 20 dəfə demişik. Hala. Mən şaha gəmişim bir gəlir. Mən taxta maxta zad versən, nə var səndə? Bir dəqiqə, enchant basmaq olacaq burada nəyəcə? Hə. Məncə olmaz. Olsun olsun, yoxsa nə edəcək olar ya? Niyə ölmür, ölürsən ki? Daimizet sən nə qədər qoruyur, daimizet olsa tez öləcək. Qabala içmə PVC deyilən məncə bu oyunu mən düzəcəm. Mən indən çəkilirəm. Nasıl yine sağ ol? Sen pipin yaxşı görmüşsün. Mən pipin yaxşı. Qaqaş, indidən deyirəm, o sizin 10-cu bölümdə kalilərinizə tuzaq quracaq. 10-cu bölümdə? Hə, imenin 10-da yoxdur. Neyə sağsızlıq edirsən də? Hə? Neyə sağsızlıq edirsən? Biz yo. Burada işimizi qururuq, gəlib partlarasan, qalanı təzdən bir. Yo, olmalı deyirə. Burada da qurmuşlar. İnsafsız şan zaman. 10-da qurmamışlar, 6-da qurmuşlar. Buraya da qurmuşlar deyir. Siz pon serin əzbərləmiş sizə. Sən? Əmə hər gecə yatırıb. Gecə vaxt dur, arkaya baxmadan yatam. Bu arada bunlar mən seriyi daha mələ gəlmişəm. Biz serin başlarınızı mələmişim. Bir dəqiqə üçün başlayıram bir dəqiqə. Mən elə bir adi survival oynayıram. Bir iki, üç, Minecraft'dan adi. Hər sanı sonuza bir Age of Minecraft birinci oyundu. Mən yalnız... Elə bu indi başladı. Yanında Sipan var, İsmet var, şey Samir var ve Fuat var. Sonra bir video başlamıştım ama internetim gitti. Onun deyimse. Elektrikin gitti yoksa internetin anlamadım seni. Elektro. İnternetim gitti yani ki gördüğünüz gibi. Biz niye ya dostlar elektro oynadık? Elektrik internetim var. Hadi ışıkları söndü de her neyse başla. Hani yaxşı bu. Öldürdü yetəmdi uşaq. Bu videoya bir 5 like atsa sevinərəm. Bu videoya tam 5000 like istiyorum. Məhəmməd. 5000 nə dala? 5 like istiyorum. Məhəmməd. 5 manat nə 5000 manat ya. Like atı dala. Bu arada fotoğraflarından qalan orada canı yanmış. Biz mən neyirsən? Sən mən gəlmiş komaya gəlmişdim valla. Dostlar bu da ki tam Survivor Games, Survivor kimi bir Survivor Games neydi? Ama bu... mən Survivor qururam burada, heç Minecraft isadiyyətim yoxdur valla. Odun yoxdur. Odun yıxırsan? Ev qururam. Oha, odunu yıxırlar. Sifdə Survivor olur da, sonra aralıq da oraya... Aa, burada ki var. Burada ki, burada var. Sen benim adımı ne... Önce kəşif verəmək sənim adın nədindən, git. Bu arada sizə sabah hamile düzəldəcəm, Age of'un hamilini. Atacağım sizə hamile, boyarsın onu. Bas bayrağı, bas bayrağı. Yani taxtan zadım var. Mən istiyorum. Hadi bize qum lazım da biraz qum getirip buranın kaşı evimizi bəziyək. Bizim gözəllik lazım. Nasıl PvP'ni kazanan dizi bildirim. Hep başı kazandı. Birinci bölüm maraqlı olabilir ama ikinci, üçüncü bölüm maraqlı olabilir. Birinci bölüm avtomatik sürət olacak. Başka bir dizi görür. Yanım. Ben dostlar devam edirəm. Sürətləndirdim buralığı. Bence de kəsmişəm. Biraz yıldım. Ama sürətləndirdin lan. Ama en esas ama en esas demir yıldım. Dostlar sürətləndirdim demiyorum. Yavan daha şey. Özünə effekt verip güvenli sürətləndirdim. Ben barut kazandım barut. Benim için montaj əziyyət deyil. Onda ben de montaj edersen de. Demedin ama əziyyət deyil. Sağ özünü montaj edersin. Montaj istiyor. Şaşlı batı söylüyor. Neyse, kimseye söhbət çatmadı hani, sen diyelim göre. Uşağı niye böyle zarafatsız bir oğlu? Allah seni durdu. Hani biraz daş lazım değil bize bizim. Ad Dragon! Ha. Sen tuz kapağını bir adam var ya, ayrın cenneti. Ben iyiyim.
Allah kuru girmemsen ben girdim ora. Aya görürüm sen ora ben girmeyeceğim de sıkmışam da. Videom biraz da diyorum. 26 dakika oldu ya. Siz ne kadar video atasınız Allah bilir. Alam ben de bağlayaq. Yox ayo. Gəlin dəfədə evi quraq da sən canım. Bu çox uzun oldu. Ya şey biraz da biraz. Ha 60 FPS render eləyəcəm mən hələ onu gözlə. Gözlə də gəl biraz da 5 dəqiqə qalsın. Ha sizin üçün asan deyim 80 60 FPS bilsən nə qədər. Məhəmməd davam eləyər sonra çəkməyə. Məhəmməd davam eləsə Məhəmmədə onsuz. Həmişə bağlı 2-ci bölmüşəm. Ha. Aha nə oldu indidən? İkinci bölüm eyni seçeceğiz yine. Yine eyni seçeceğin. Ha. Sordu şu anda maraklı olacak. Bir şey başı tayfa, bir şey başı tayfayı bakacak. Neyse bağlayak da siz. Ya da biraz da 5-5 dakika. Ben de bağlamıyorum biraz önce. 2-3 dakika. Biz görüşürük şeyler. Neyse dostlar sağ olun ben bu videomu burada sonlandıram. Çünkü bu ev kurması biraz boş şeylerdi. Ben bunu video arkası göreceğim. Sonra gelen defa evi siz tam görersiniz. Sağ olun. Ki mutlu edildi. Neyse dostlar, like atmağı unutmayın. Bay bay. Neyse sonra ben de bitireyim. Gördüğünüz gibi Emel başta ağrın cennette boğulduk. Biz geçen ağrın aramızda oldu. Köyüne madenimizi aktardım. Belki tapmadım neyse. Gelecek bölüm görüşmek üzere. Bu videoya böyle 20 like gelirse bana çok sevindirirsiniz. Ve bay bay. Sağ olun.